Əziz və dəyərli izləyicilərimiz, yeni bir mənzilimiz çıxıb satışa Xırdalan şəhərində, tam mərkəzdə. Ya buradan o tərəfə mərkəz yoxdur vallahi qardaş. 3 otaqlı, Radno 3 otaqlı belə bir gözəl mənzildir. 110 kvadratdır. Gördüyünüz bu əşyaları hər birisi mənzildə qalır. 110 kvadrat 3 otaqlı kupçalı bir mənzildir. Mənzilin koridor hissəsini görürsüz. Mətbəx hissəsi çox geniş, möhtəşəm bir mətbəxi var. Bütün avadanlıqlar hər birisi var. Keçək digər otaqlara. Burası bir yataq otağıdır. Koridor hissəsini görürsüz. Geniş, böyük koridoru var. Və belə bir yataq otağı var. Mənzil sahibi öz üçün, yəni ara kəsmə eləyibdi. Yəni uşaqlar üçün ara kəsmədir. Burada bir uşaq yata bilər və burasında da bir uşaq yata bilər. Yəni istəsəz siz dəyişə də bilərsiniz dizaynı. Çox gözəldir, həddindən artıq. Əşyalıdır, əşyalar hər birisi qalır. Kombi sistemi, isti pol, kondisioneri, radiatorları, hər bir şey var. Wi-Fi kimi var. Əsas giriş hissəsidir. Hamam sanuzel ayrı-ayrılıqdadır. Burası sanuzel hissəsidir. Və hamam hissəsi. Əlavə burada belə bir yer düzəldiblər. Əşyalar yığmaqdan ötəri. Əziz izləyicilərimiz, bu mənzilə sahib olmaq istəyirsinizsə kanalımıza abunə olmağı unutmayın. Mənzilimizin qiyməti 175 min manat. Kimsəsə buyurub müraciət edə bilər. Bu günə bu qədər. Var olun, sağ olun.